Bakıda keçirilən Ali Səviyyədə Görüş adlı forum çərçivəsindəki qapalı görüşlərdə siyasi problemlər, həmçinin Dağlıq Qarabağ münaqişəsi müzakirə olunub. Problemin həlli üçün variantlar təklif edilib. Münaqişələrin həllinin axtarılmasında daha yaxından iştirak etmək və bu prosesə töhfə verə bilmək ətrafında fikir mübadiləsi aparılıb. Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Nazim İbrahimov deyib ki, müzakirələr zamanı maraqlı təkliflər səslənib. Məsələn, İsveç və Finlandiya arasında olmuş mübahisəli ada ilə bağlı modelin Qarabağa şamil edilməsi təklif olunub. Təklifləri tam açıqlamayan sədr xatırladıb ki, Azərbaycanın Dağlıq Qarabağa vermək istədiyi status bəllidir. Azərbaycan xalqı çox tolerant xalqdır. Gələcəkdə Dağlıq Qarabağ məsələsi müzakirə olunduqdan sonra oranın erməni əhalisini heç bir problem gözləmir və Azərbaycan xalqı yenə də bağışlayan xalqdır və həmin erməni əhalisi bizim bərabər hüquqlu vətəndaşlarımız olacaqlar. Əlbəttə ki, ilk növbədə Dağlıq Qarabağ məsələsi həll olunmalıdır, torpaqlarımız, işğal olunmuş torpaqlarımız geri qayıtmalıdır. Bu da heç bir mübahisə nöqtəsi deyil. Yəni, bütün dünyada olan hər kəsin fikri odur ki, Azərbaycanın işğal olunmuş torpaqları həmən geri dönməlidir. Nazim İbrahimov bildirib ki, gələn il Bakıda Birgə Cəmiyyətlər Forumu 2014 keçiriləcək və bu tədbirdə həmin foruma hazırlıq müzakirə olunub. İlk dəfədir ki, bu qədər yüksək səviyyədə birinci şəxslər özləri toplaşıblar Bakı şəhərinə. Gələn ilki forumun gündəliyini, keçirilməsini müzakirə edirlər. Bu da onun göstəricisidir ki, gələn il Bakıda çox böyük bir forum keçiriləcək. Forumun təvəqqiyyəti artıq indidən müəyyən olunur. Çünki bu qədər çox sayda, həmçinin üst səviyyədə forumu artıq demək olar ki, gəlməyini təsdiqləyən insanlar var. Konfransda iştirak edən Latviyanın sabiq prezidenti Vaira Viki Freyrberga bildirib ki, iki gün ərzində Bakıda gərgin və maraqlı müzakirələr olub. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədri, Madrid klubunun üzvü xanım Vaira Viki Freyrberga 2014-cü ildə Bakıda keçiriləcək forumla bağlı gördükləri işlərdən də danışıb. Azərbaycana göstərdiyi qonaqpərvərliyə görə həmçinin dövlət başçısına bu tədbirin həyata keçirilməsində verdiyi dəstəyə görə təşəkkürümü bildirirəm. Bu müddət ərzində hər şey çox yüksək səviyyədə təşkil olunmuşdu. Biz çox yüksək səviyyədə təşkil edilən panellərdə də iştirak etdik. Həmçinin Nizami Gəncəvi adına mərkəzin bir illik fəaliyyətini də qeyd etdik. Bundan başqa biz gələn il Bakıda keçiriləcək tədbirin çox ciddi və mötəbər keçirilməsi üçün proqram komitəsində yaratmışıq. Niderlandın sabiq baş naziri, Madrid klubunun prezidenti Wim Kok isə qeyd edib ki, bir neçə gün ərzində əhəmiyyətli görüşlər və xoş vaxt keçiriblər. Bakıda münaqişələrin həlli və qarşısının alınması müzakirə olunub. İnanırıq ki, 2014-cü ildə müzakirə etdiyimiz məsələlər gündəmdə olacaq. Çünki 2014-cü ildə artıq BMT-nin 2000-ci ildə qəbul etdiyi Minilliyin Çağırışları proqramına yekun vurulur. Bununla əlaqədar düşünürəm ki, 2014-2015-ci illərdən sonrakı dövr üçün bu cür məsələlər əhəmiyyəti çox böyükdür. Niderlandın sabiq baş naziri Wim Kok belə deyib. Madrid klubu adından bildirmək istəyirəm ki, Bakıya ikinci dəfə gəlmək mənim üçün çox xoşdur. Qeyd edim ki, ötən dəfəki səfərim zamanı Bakıda və Gəncədə keçirilən tədbirlərdə iştirak etmişdik və bu tədbirlər nəticəsi olaraq anlaşma memorandumu imzalanıb. Memorandum çərçivəsində Nizami Gəncəvi Beynəlxalq Mərkəzi ilə Madrid klubu arasında gələcək əməkdaşlığın istiqamətləri öz əksini tapıb. Misirin İskəndəriyyə kitabxanasının direktoru, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədri İsmail Sera Gəldin isə bildirib ki, belə görüşlər Azərbaycanın dünyada artan rolunu bir daha təsdiq edəcək və Nizami Gəncəvinin əsərlərinin daha geniş yayılmasına şərait yaradacaq. Birgə Cəmiyyətlər Forumunda geniş müzakirə olunacaq məsələlər həm Azərbaycan, həm də Cənubi Qafqaz üçün önəmli olacaq. Tural Vəlimətov, Vüsal Babayev, Yurt Xəbər.